Müdafiə Nazirliyinin təşəbbüsü ilə ictimaiyyət nümayəndələrinin ön cəbhədə xidmət aparan əsgərlərlə görüşü təşkil olunub. Əsgər qardaş, ürəyini mənə aç adlı silsilə tədbirlərdən növbətisi Tovuz rayonunda baş tutub. Millət vəkilləri, elm və incəsənət xadimləri, eləcə də kütləvi informasiya vasitələrinin nümayəndələri əsgərlərin xidməti şəraiti ilə yaxından tanış olublar, onlarla səmimi söhbət aparıblar. Ölkəmizdə ordu quruculuğundan və hərbiçilərin mənzil məişət şəraitinin yaxşılaşdırılması istiqamətində görülən işlərdən danışılıb. Qonaqlar Qərb bölgəsinə səfər çərçivəsində Qazax rayonunda yerləşən Avi Qazax Dövlət Tarix Mədəniyyət Qoruğu ilə də tanış olublar. Burada xidmət aparan əsgərlərlə görüşüb, onların gündəlik həyat tərzi ilə maraqlanıblar. Hərbiçilərlə səmimi söhbət zamanı işğal altında olan torpaqlarımızın tezliklə azad ediləcəyinə əminlik ifadə olunub. Qənaətimiz belədir ki, belə ordusu, belə güclü mənəvi psixoloji hazırlığı olan ordu, yüksək texnoloji hazırlığı olan ordu, qəhrəman ordudur. O, aprel ayında sözünü dedi və istənilən anda sözünü deməyə hazırdır. Təmas xəttində, cəbhədə biz əsgərlərimizin belə ruh yüksəkliyini görəndə doğrudan da inanırsan ki, o gün uzaqda deyil. Torpaqlarımızın işğaldan azad olunacağı, Azərbaycan bayrağının azad olmuş torpaqlarımızda dalğalanacağı gün uzaqda deyil. Biz buna əmin olduq.